Demək, halaldır. Bugün böyük müştehitlerin, böyük alimlerin, böyük filosofların da bir çoxunun fikri, bax beləsinədir ki, sən onun hansı çalğı aletində ifadə olunmağına baxma. Sən onun neyi ifa eləməyinə bax. O sənə nə təlqin eləyir? Əsas məzmundur. Əsas məzmundur. Huş ilə, cuş edə hər kimsə gedər huşundan, pəmbəyi qəfləti çək səndəki can cuşundan, ta ki əsrar-ı nihana olasan bərxurdan. Ta ki gizli sirrlərə xəbərdar olasan, qəlbin saflaşsın, zənginləşsin. Ümumiyyətlə, bu dediyiniz qəzəl hansı muğama sığır? Əşi, bu da hansı muğama? Allah Əlbaba Məmməd Oncanı sağ eləsin. Bəli. Bizim gözəl, sənə, o buna bir musiqi yazıb çağrıgah muğamı üstündə. Hələ bir daha çağrıgah çağırmaq, təsirli də oxumasam, bir, bir iki bənd oxuyaram ondan da. Ardınca Abgül davam eləsin. Karaman emmal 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 Agah ol, gör ki nədir, nalə-i ney, nəğmə-i tayyar. Nədir ol, xuşq olan çubidə bu, nalə-i zamyar. Nədir ol, xuşq olan çubidə bu, nalə-i zamyar. Ki sədasından onun qarət olur səbr-ü qərar Açmasam pərdəni, hər pərdədə var yüz əsrar Koymaz on yol tarı müğennin yaya uşindemeyen Koymaz ol tarı müğennin yaya uşindemeyen Düşmez ol xane bərəm dağzilərinin duşindemeyen Uşirəv güş edə hər kimsə gedər huşindemeyen Pembeyi gafleti çeksen de can güşünden Ha ki esrar-ı nihane olasan berkurdayın yar Can aman ey, ey dağın Bir nümunezi bu uzun 8-9 bənddən ibarətdir. Belə oxudum bir parça ki, yəni belə yarayır. Hər muğama yarayan bir. Davam eləyək. Firuz mənim, davam eləyirik. Buyurun.
olun Nabgül Bey, minnətdarıq. Mən ümumiyyətlə burada bir məqama da toxmaq istəyirəm. Yəni Seyid Əzim Şirvani yaradıcılığının bir yönünə də gəlmək istəyirəm. Seyid Əzim Şirvani lətifələri. Doğrudan da hər biri çox maraq doğuran, yəni saatlarla oxuna biləcək lətifələrdir. Təbəssümün üzə gəlməməsi əlbəttə ki mümkün deyil. O biri də mən deyim də, əgər yeri gələrsə, deyir bir gün xan bir məclisə girir, kim övratından narazıdırsa ayağa qalxsın. Övrat, yəni bizim dillə desək, qadınından, həyat yoldaşından gedir söhbət. Deməli, məclisdəkilərin hər biri ayağa qalxır, biri sadəcə qalxmır. Xan biraz qəzəbli şəkildə sən razısan ki, ayağa qalxmadın deyə. O isə deyir ki, xan, canım sənə fəda olsun. Çox razıyam. Elə onun nəticəsidir ki, övratımdan narazı deyiləm. Elə onun nəticəsidir ki, indi bu gün ayağa qalxa bilmirəm. Yəni sizin sözünüzə qüvvət olaraq ardı varsa, bəlkə davam sizə eşidək. Aha, bəli, bəli. Onun böyük dastanları var. Çox mənalı. Onun pərişannamə əsəri var. Orada onları çox verib gözəl. O kitablar indi çap olunmayır. Hə. Öyüd nəsihət kitabı var, bir dənə ayrıcə balaca kitabdır, amma öyüd nəsihətlərini yığıblar ora. Çox gözəl. Məsələn, o öyüd nəsihətləri həmişə oğluna xitabla başlayıb. Oğlu Mirzə Cəfər olub. Özü də məxsusən Firuz bilir də, o gəlib son illərini biz ona kəndində yaşayıb. Orada da dəfn olunub. Seyid Əzim Şirvaninin oğlu biz ona da dəfn olunub. Mirzə Cəfər. O Cəfər, ey nuri didəyi seyyid. Bax belə başlayır. Bir oğlu olsa. Önseyi növrəsidəyi seyyid. Üləma haqqını riayət qıl. Alimlərin haqqını tapdalama. Sənə elm öyrədən müəllimlərə hörmət elə. Yəni bu mənada. Üləma haqqını riayət qıl. Əhli elmə həmişə hörmət qıl. Demə bu kafər ol müsəlmandır. Hər kimin elmi var o insandır. Belə gedir axırızan, axırızan. Deyir ki, pədərin bir mənəm, bir ustadın. Sənin iki dənə atom var. Biri müəllimindir, biri mənəm. Mən sənin biyoloji, fizioloji aton hesab olunuram cismani. Amma müəllim sənin mənəvi aton hesab olunur. Çünki bir gün Peyğəmbər əleyhissalam Həzrət Əliyə dedi ki, ya Əli, biz bu millətin atalarıyıq. Yəni mənəvi atalarıyıq. Müəllim də öz tələbəsinin mənəvi valideyni hesab olunur. Bax, bu mənada. Pədərin bir mənəm, bir ustadım. Cəhd qıl yaxşı çıxmağa adım. Səy qıl ağ valideyn olma. Adam da valideyninizə. Demək, mənim üzümə ağ olmursanız, demək, müəllimin də özünə ağ ola bilməzsən. Zişdi mərdudi xafiqeyn olma. Olma ol tifil kimi sən. Burada bir məzəli əhvala. O deyir ibrətamiz sözləri. Dalıcan bir ibrətamiz hekayət verir. Bax, onu deyir sizə siz. Olma ol tifil kimi. O uşaq kimi sən bəzzat olma ilə ki, dilərdi özü. Olma ol tifil kimi sən bəzzat ki, kim öz ustadına dilərdi məmat. O öz müəlliminə ölüm arzulayan şagird kimi olma ilə. İndi sonra xırdalıyır o da ki, kimmiş bu uşaq? Molla medresədə dərs keçir. Çox tələbkar müəllim. Çox tələbkar müəllimdən də şagirdin xoşu gəlməz axı. Tələbkar müəllimdən belə qorxurlar da, ondan çəkinirlər. Bir gün müəllim gəlir, girir sinifə, görür ki, bu uşaq üzün çörüb qibləyə, diz vurub yerə, yalvarır Allaha, deyir, Pərvərdigara, mənim bu müəllimi tezliklə öldürgünə, apar aradan, sərdücün elə bunu, mənim daha yığıldım bunun əlinə bura. Bu şeirlə də o hissə, amma mənim qalmayıb yadımda da məzmi hamısı. Müəllim qulaq asır, görür, amma müəllim bunu qarqış edir də. Uşaq görmür amma bunu, bu yavaş-yavaş gəlir qabağa. Əlim vurur uşağın içində, uşaq baxır 80. Ay müəllim bağış. Deyir, yox oğlum, mən görürəm, sən mənə qarqış eləyirsən. Amma sən ünvanı səhv salmışsan, məni qarqış eləmə. Sən mənim ölümümü istəmə. Deyir, biz neyiniyim? Deyir, sən dua elə ki, lan aton ölsün. Deyir, ne üçün müəllim? Deyir, aton ölsə uşaq atadan qorxar. Səni daha məktəbə göndərən olmayacaq. Ha, sənin bütün arzuların yerinə yetəcək. Mən ölərəm, o biri müəllim gələr. Sən dua elə atan ölsün, sən məktəbə göndərən olmasın. Mən belə məzəli əhvalatlar Seyid Əzimdə, ey sayısız hesabsız gələm. Onun bayaq da dedik, ictimai mahiyyət daşıyan çox satirik yazılar da var. Çox, çox, çox. Bilirsiniz bu nədən əmələ gəlib? 19-cu əsr belə əsrdir. Artıq 19-cu əsr texnik əsr idi, tərəqqi inkişaf vardı. Artıq insanlar gözü açıq olmuşdular. Artıq insanlar inkişafa, tərəqqiyə meyl elədiklərinə görə Seyid Əzim də dövrün, zamanənin nöqsanlarını, qüsurlarını görüb, onda cəsarət vardı ya, hər adam oraya yenməzdi. Mirzə Məhməd Ağa vardı alim, Allah rəhmət eləsin, deyərdi ki, bu sahədə Seyid Əzim Füzulidən artıqdır. Çünki Füzuli zamanında deyə bilmədiyi, bu 19-cu əsrdə bunları demək çox çətindir. Çünki qoçuluq zamanısı, sonra
da top tüfəq bu yandan çıxıb sonra alam qarşı bir-birinə də neftin məsələn inkişafı neft sənayesinin sənaye usulü çıxarılması ilə dünya axışıb gəlib Azərbaycana əlaqsız Bakıya ona görə də belə dövrdə bu şeyləri satira kimi təqdim eləməyin nöqsan qüsur da çoxalır da adam çox olan yerdə amma hər halda fikrinizə qüvvət olaraq Əkinçi qəzetinin də o dövrlər çox onun yaradıcılığı olur. Mühüm yeri var idi çox hər halda çox belə deyətə kifayət qədər sözünü demək üçün bir meydan idi Əkinçi qəzeti bəli. Əlbəttə ki o dövrün belə deyətə qəflət və cəhalət yoxsundan insanları artmağa çalışırdı Seyid Əzim Şirvanın yaradıcılığı eyni zamanda Aqil müəllim biz xeyli mövzulara toxunduq onu demək istəyirəm ki Güşüqül Məhəmməsinə. Ləhni. Çünki bugün Azərbaycan xanəndəlik sənətinə qəzəl hava su kimi lazımdır. Belə bir mənim xoşuma gəlməyən, mən indi bir böyük adam deyiləm ha, belə üzr istəyirəm sizdən, tendensiyanın mən şahidi olmuşam.